İçdik, Elnur. İndi səndən dalaşaq. Elnur, mən söylədim təqdim edəndə də həqiqətən də öz sahəsində çox seçilən xanəndələr arasında da seçilən simalardandır. Nədənsə belə çox sakit. Mən belə təsəvvür edirəm, bəlkə də xarakter baxımından elə hiss edirəm ki, gəlir işini görür, çəkilişini deyir, çıxır gedir və yaxud da səsini yazdırır, oturur evdə sakitcə belə. Hə, yəni heç kimdə iş olmayan, belə qaynayıb qarışmayan görünürsüz kənardan. Amma gənc yaşda maşallah çox uğurlara imza atmış bir sənətçisiz, bir xanəndəsiz. Eyni zamanda da Məcnun obrazını canlandırmaq, mən bilirəm ki, bu sahəyə gələn, bu yolda addımını atan hər kəsin arzusudur. Onlar üçün, yəni pik nöqtə Azərbaycan muğamında, xanəndəlik sənətində Məcnun ifa etməkdir. Hansı ki, çox dəyərli sənətkarımız Məsum İbrahimov illərdir bu rolu ilə seçilir. Bax, siz varsınız gənclərdən, çoxları var, illərlə çox dəyərli sənətkarlarımız olub. Son illər, yəni opera səhnəsində bunları görürük. Elnurun ürəyicə olan Leyli kim ola bilər? Oynayanlardan yox. Bundan sonra kimi görürsünüz tərəfi müqabil Leyli olaraq ki, o doğrudan da çox gözəl canlandırar Leyli obrazını. Valla onu mən bilmirəm, çox biraz qəliz sual oldu. Hal-hazırda Leylilərimiz var. Allah can sağlı versin. Gənc xanəndələrimiz də var. Və mən muğam müsabiqələr keçirilir, əlbəttə ki, Heydərli fondu tərəfindən. Orada var, gənclərimiz var, amma bir şey vurğulamaq istəyərdim ki, müəyyən müsabiqədən çıxan bizim gənclərimizə təklif olunan operadan çox təəssüflər olsun ki, onlar ona ciddi yanaşmadılar. İstər Məcnun baxımından, istərsə də Leyli baxımından, yəni hər kəs ciddi yanaşmayıblar. İndi var sənətdə onlar? Var, oxuyurlar, indi ad çəkmək istəmirəm, amma var, gələrik falan, amma gəlsələr daha yaxşı olar, çünki bizim operamızın qapısı, yəni rəhbərimiz tərəfindən, hakim mənim tərəfindən bütün gənclərə üzünə açıqdır. Həmçində biz də o vaxt muğam müsabiqəsindən çıxanda getdik. Mən bir dənə şey vurğulamaq istəyərdim ki, səhnədə mən gözəl xanəndəmiz, buradan Salamürən Respublikamızın xalq arası Gülyaz xanımla bir səhnə bölüşmüşəm. Əməkdar artistimiz Gülüstan xanım Aliyeva ilə bölüşmüşəm və əməkdar artist Arzu Əliyeva ilə. Sonra bizim gənc leylilərimiz var, Ravan Əmrəslanov var, Nigar Şabanov, ben oxumuşam. Bəs indi Elnur bəyin leylisi kimdir Leyli obrazında oynayır? İndi hal-hazırda Arzu Əliyeva var, Ravan Əliyeva var, bizim Ravan Əmrəslanov, özür istəyirəm. Bizim axırıncı muğam müsabiqəsindən çıxandı. Amma mən bir dənə ürəyimdə arzum qalmışdır leylilərdən oxumaq. O da çox təəssüflər olsun ki, tez səhnədən yəni uzaqlaşdı, yəni opera səhnəsindən. Salamlayıram buradan da xalq artistimiz Nəzakət xanım Teymurova ilə. Çox istəyərdim bir səhnəni bölüşəm, amma qismət olmadı. O, yəni əvəz olunmaz bir leylilərimizdəndir. Bəlkə bir dəfə özəl dəvətlə gələr inşallah, Nəzakət xanım, o da sizin qismətinizə düşər. Və mən istəyirəm ki, hal-hazırda Elnur bəylə söhbətimizi tamamlayaq. Çünki o bayaq söz verdiyim həmkarlarım ki, oturun gözləyin Elnur deyəcək. Bax, onlar gözləyirlər Elnur bəy. Qaydaq söhbətimizə. Xanəndələr, xalq mahnılarının ifaçıları, belə deyək də, yəni muğam ifaçıları bu yola əl atanda yaxşı bunu başa düşdük. Amma el şənliklərinə, tədbirlərə də gedirsiniz, orada da canlı oxuyursunuz. Bəs necə, onda necə qaçınırlar bu vəziyyətdən ki, əgər səs diapazonu o dərəcədə yüksək deyilsə və yaxud da bacarıq o qədər yoxdursa? Bilirsiniz, bu oxumaq ki var, bu çox qəliz bir məsələdir həqiqətən. Çox təəssüflər də olsun ki, bizim yəni bu dinləyicilərimizin də bəziləri yəni bunu başa düşürlərmi, yoxsa düşməkmi istəmirlərmi? Məsəl üçün, birdən elə sorur ki, nə olar ki, indi o səs o demək deyir ki, zil səsin olmalıdır. Elə bizim pəs oxuyanlarımız var ki, bəm oxuyanlarımız var ki, bal kim oxuyur. Düz. Yəni ona saatlarla qulaq asmağa dəyər, zövq verir. İstər xalq mahnısı, istər toy mahnıları, istərsə də muğamlar. Amma birdən də görürsünüz, elə bir kök, bir not xaric oxuyan gəlir, nə tər o toyda qışqırırsa. Düz, amma çıxır. Çıxmaq o tərəfə düşsün, durub alqışlayırlar, eləyirlər, gəl, qardaş, sən haradasan, bayaqdan niyə gəlmirsən, nəsə və s. Elə bilər ki, nəsə bir... Yəni, mən onları demək istəyirəm ki... Mikrofona dedi, ay Sevda. Bəhkdən qışqıranda deyirlər ki, aa, bunun səsi var, bunun səsinə bax. Qışqırmaq başqadır, oxumaq başqadır. Məsəl üçün, elə Zilxan oxuyanlar var ki, hal-hazırda bizim, yəni, mənim öz gənc xanədə dostlarımızdan da var. Hamımız, yəni, şükürlər olsun ki, Allah Tarı hərəmizə bir ölçüdə səs verir. Təbii. Biz oxuyanda, yəni, özümüzü tərifləmirəm, yəni, mənim xanədə dostlarım olsun, müsabiqədən çıxan o üzdə olanlar.
Yəni o oxuyurlar, orada zildə səs dedikləri sözü də başa düşmür ki, bu kişinin oğlu nə demək istəyir. Ay, sağ mənim sözüm isə o. Ən yaralı yerimizdir. O sözü başa düşmürsən bir də görsən. Oxuyur, nə dedi, mümkün, ay qardaş, bu harda yazılıb. Bəs mən bayaq onu dedim ki, Azərbaycan musiqisində təsadüfi insanlar gəlib. Səsim var, gedim oxuyum, bir dənə, bir iki dənə muğam öyrəndim, təsnif öyrəndim, mən oxuyanım. Xeyr, elə şey yoxdur. Və zaman da keçəcək, inşallah özümüz görəcəyik ki, əlinəcəkdir və seçilmişdə qalır. Və bir sözü vurgulamaq istəyirəm. Keçən dəfə qonağımız olan İlkin Əhmədov, elə sizin bax həmkarınız söylədi ki, hərdən olur ki, çox belə rəqib aparırlar bir-birlərinin özlərini. Bəli. Xoşum gəlməyən məsələn biridir. Gedirəm toya, nə vaxtsa məni incidib. Toy şənliyində mi, tədbirdə mi, harda mı? Xətrimə dəyib və yaxud da ya mikrofonu mənə verməyib, ya mən oxuyanda nə isə bir xəta törədib orada var axı bu sənət adamlarında. Hamınız bilirsiniz də, mümkün deyil ki, hansınızınsa başına gəlməsin, 100% belədir. Və onda bax dedi ki, mən hərdən elə olur ki, eləsini görəndə indi ona deyəcək sözüm var. Elə zildən oxuyuram ki, gəlib çata bilmir mənə, sonra mikrofonu... Yox, o da başqadır. İndi, o da yaxşı bir işdir, öyrə. İlkində salamlayıram buradan. Mən elə operada bir yerdə çalışırıq, muğam sabiqəsində bir yerdə çalışırıq. Çox istedadlı bizim xanəndəmizdir. Bəli. Amma düşünməzdim elə cavab vermək. Bir də bir şey var, buradan elə mən üzümü tutub, bəzi o bizim o tamaşaçılarımız var ki, yəni o toyda gəlirlər. Oxuduğun yerdə dəxli olmayan bir dənə oxuyan gətirirlər ki, bu səndən oxusun. Düzdür. Gəlir oxumağında təmiz əhval ruhiyanı körüyür, toy da zayılır, amma onun aləmində, onların aləmində o gözəl oxuyan. Yəni mən onu demək istəyirəm ki, təsadüfi insanlar... Qohumu, əqrəbası, dostu, tanışı deyilər. Qohumu, əqrəbası olsun, indi gələk biz oxuyanda gətirib nə demək istəyirsiniz ki? Deməksiniz, sizdən, səndən yaxşı oxuyur ki, Əlfizənin yanında durur. Yəni, belə şeylərə diqqət yetsələr daha yaxşı olur. Düzdür, olur belə hallar, amma əslində odur ki, hər ənin öz zövqü var, amma sənətçi də ona görə püxtələşir, bişir illərlə, o deyir də külüng döyür ki, bu sənətdə ki, dözür, bütün bunlardan keçir. Əlbəttə ki, biz, mən muğam müsabiqəsindən çıxmışam 2005-2006-cı ildən və ondan bəri düzdür, heç bir şeyi yaddan çıxartmaq olmaz ki, yəni bu bir vaxtla bizim muğamımız bilirdik. Nə harda qalmışdı, necə idi. Sağ olsun bizim birinci vitse prezidentimiz Heydərli Fondunun prezidenti Mehriban xanım Əliyeva çox sağ olsun. Gözəl muğam müsabiqələri yaratdı və hər müsabiqədən 20 dənə uşaq çıxdı. Və ondan sonra isə artıq efir məkanları, qapılar açılır sənin üzərinə. Ondan sonra insanın özündən asıldı. Bəli. Əziyyətimiz olub, opera səhnəsinə də dəvət olmuş. Yəni, əziyyətlərimiz çox olub. Çox şükürlər olsun ki, indi bu gündən hər şey qaydasındadır. Gənclərimizə də uğurlar arz edirəm. Həqiqətən. Və ən gözəl yolu da bu oldu, muğamı təbliğ etməyin, təqdim etməyin ki, hər yaş təbəqəsi artıq muğamı sevdi. Bir zamanlar amma doğrudan da həsrət edik buna.